Ötən həftə ərzində Azerlight markalı neftin bir barelinin orta qiyməti 76,13 Amerika Birləşmiş Ştatlar dolları olub. Bu da əvvəlki həftənin orta qiyməti ilə müqayisədə 3,2 dolar və ya 4,13% çoxdur. Həftə ərzində isə göstərici cümə günü 76,77 dolar təşkil edib. Ən minimal göstərici isə bazar ertəsi qeydə alınıb, 75,129 dolar. Digər tərəfdən Bank of America Corporation Transmilli İnvestisiya Bankı 2022-ci ildə neftin bir barelinin qiymətinin 100 dollara çatacağını proqnozlaşdırır. İqtisadi ekspert Xalid Kərimlinin sözlərinə görə neftin qiymətinin kəskin şəkildə bağlaşmasına səbəb lockdown şərtlərinin yumşaldılması və ümumi iqtisadi canlanma ilə bağlı yanacaq və enerji tələbatın artmasıdır. Dünya iqtisadiyyatındakı əsas aparıcı ölkələrin iqtisadiyyatları sürətlə bərpa olunur və üstə gəldə insanların yay fəslində, yay mövsümündə turizm gəzintilərinə tələbatı artır ki, bu da neftin sürətlə nefti olan tələbatının artmasının əsas səbəbidir. Təbii ki, bu artımın, bu yüksək qiymətləri həm də OPEC-in 2020-ci ildə neft bazarının tənzimlənməsi ilə əlaqədar olan məhdudiyyətləri, tətbiq etdiyi məhdudiyyətlər də əsas rol oynayır. İyun ayından neftin qiymətinin dünya bazarında 70 dollardan yuxarı həddə çatması bir sıra amillərlə bağlıdır, deyən ekspert bildirib ki, neftin kəskin ucuzlaşması necə təhlükəlidirsə, bağlaşması da bir o qədər düşündürücüdür. Gözlənilən odur ki, neftin hasilatına olan bariyerlər, məhdudiyyətlər daha da yumşalacaq. Təbii ki, burada rəqəmlər önəmlidir. Müxtəlif versiyalar var. 250 min barel günlük və yaxud da 500 min barellik gündəlik azalma gözlənilir müxtəlif ekspertlər tərəfindən. Hətta bu azalmanın 1 milyon barelin üzərində olacağına dair də rəylər var. Əgər neft hasilatı ölkələri, OPEC plus ölkələri məhdudlaşmanı 500 min barel ətrafında etsələr, bu neft bazarındakı qiymətlərin daha da artmasına və neft qiymətlərinin yüksəlməsinin səbəbi olacaq. Yox, 1 milyon barelin üzərində bir neft hasilatının artırılması qiymətlərin yüksəlməsini dayandıra bilər. Mütəxəssislər deyir ki, OPEC-in iyulda keçiriləcək iclasında neftin qiymətinin tənzimlənməsi ilə bağlı qərarın veriləcəyi gözlənilir. Bu mənada qara qızılın qiymətinin necə dəyişəcəyi iclasdan sonra məlum olacaq.